Bahar gəlir, yaz gəlir, anam Azərbaycana. Səmənilər hər evdə düzülüb duyan yana. Bahar gəlir, yaz gəlir, anam Azərbaycana. Səmənilər hər evdə düzülüb duyan yana. Çıxır əl-ələ deyib gülüb şəllənə, kələm sevinclə dolsun. Bu bayram gecəsində hər arzumuz çin olsun. Deyib gülüb şəllənə, kələm sevinclə dolsun. Bu bayram gecəsində hər arzumuz çin olsun. Gəlin dostlar, gəlin yandır axşamı, dövrə vuraq şənlik eyləsin hamı. Çox yaraşır yurdumuza, elimizə bahar bayramı. Gəlin dostlar, gəlin yandır axşamı, dövrə vuraq şənlik eyləsin hamı. Çox yaraşır yurdumuza, elimizə bahar bayramı. Bahar gəlib, ən şirin, ən gözəl arzular gəlib. Bu gözəl yurduma ilk bahar gəlib, ən şirin, ən gözəl arzular gəlib. Təbiət əlində xonşalar gəlib, Noruz bayramımız mübarək olsun. Təbiət əlində xonşalar gəlib, Noruz bayramımız mübarək olsun. Mübarək olsun, mübarək olsun, Noruz bayramımız mübarək olsun. Mübarək olsun, mübarək olsun, Əziz bayramımız mübarək olsun. Səməni düzüləm indi yan yana, Xoş ətir yayılır bu şirin cana. Səməni düzüləm indi yan yana, Xoş ətir yayılır bu şirin cana. Bahar xoş gəlibdir Azərbaycana.
getdir Azərbaycana. Novruz bayramınız mübarək olsun, mübarək olsun, mübarək olsun. Novruz bayramınız mübarək olsun, mübarək olsun, mübarək olsun. Əziz bayramınız mübarək olsun. Bahar gəlib düzlərə, günəş qonub gözlərə, arzular açıb titək, bayramınız mübarək. Yam yaşıldı səməni, xatırladır səməni, səsləyir Novruz bizi, bayramınız mübarək. Salam əziz qonaqlar, tədbir iştirakçıları. Biz yenə də həmişəki kimi Boladı kənd körpələr evi uşaq bağçasında yeni bir bayram hazırlamışıq. Bu bayram öz gözəlliyi, canlılığı ilə digər bayramlardan fərqlənir. Bu Novruz qışın şaxtası ilə donmuş təbiəti yuxudan oyatmağa, evlərə, təbiətə şənlik gətirməyə gəlir. Elimizə, günümüzə bahar gəlir. Gəldi bahar bayramı, ilin gözəl bayramı. Qədəmlərin xoş olsun, Novruza deyir hamı. İlk növbədə sözü baxçamızın müdürəsi Xatın müəlliməyə vermək istəyirəm. O öz ürək sözlərini sizlərə bildirsin. Təşəkkür edirəm. Hörmətli valideynlər, əziz körpələr, biz bugün sizlə Novruz bayramını qarşılamağa gəlmişik. Çox gözəl görünürsünüz. Hamınız bahar çiçəklərinə bənzəyirsiniz. Özünüzü alqışlayın bir. Bu gözəl gündə, belə gözəl təbiətin oyanış dövründə hamınıza can sağlığı arzulayıram. Atalı, analı bölgəsindən bağlarım. Sizin müvəffəqiyyətləriniz bizim müvəffəqiyyətlərimizdir. Sizin uğurlarınız bizim uğurlarımızdır. Siz görün, bu 3 ildə, bu 4 ildə nələri öyrənmişsiniz, nələrə qadirsiniz. Mən sizinlə fəxr edirəm. Siz artıq o qədər böyümüşsünüz ki, artıq rayon tədbirlərinə gedirsiniz. Bugünkü sizin orada rayon tədbirdəki çıxışınız hələ baxış idi. İnşallah 19 olacaq. Çox mənə belə xoş gəldi. Heç oynamadığınız musiqini elə qəşəng oynadınız. Əhvalım açıldı, könlüm şad oldu. Həmişə elə sizlərin bu müvəffəqiyyətlərini görün, könlüm şad olsun siz tərəfdən. Əlbəttə ki, sizlə çəkən, zəhmət çəkən müəllimlər var. Sizlə zəhmət çəkən xalalar var. Bugünkü gündə onları da unutmaq olmaz. Onların sizinlə zəhməti böyükdür. Hamınıza, baxçanın kollektivinə, valideynlərə, balacalarımıza, hamınıza möhkəm can sağlığı arzulayıram ki, bizim həm işimiz uğurlu getsin, həm də ki, can sağlığı olan yerdə yüksək müvəffəqiyyətlər olur. Əzizlərim, əlbəttə ki, sözümüz çoxdur, amma yekunlaşdıraq ki, bugün tədbirimizi başlayaq, sonda yenə fikirlərimizi deyərik. Balacalar, sizi bir daha təbrik edirəm. Bir daha sizə uğurlar arzulayıram. Sağ olun. Sevgi dolu, nur dolu, Novruzu qarşılayaq. Qoy bu bahar yaz boyu, günəş səhsin, parlaq parlaq. İndi isə uşaqların hazırladıqları, bir-birindən maraqlı ifaları dinləyək. Yaman yoruldu. Bu bala halada yatdı. Gedim onu oyadım. Əli, ay Əli, dur səhər açılıb. Qoyun quzunu otlamağa aparmaq vaxtıdır. Bana imkan ver ki, biraz yatın. Ay bəy, işin olmasın. Uşaq özü durar. Sən mənim işimə qarışmə. Uşaq nə qədər tez dursa, o qədər də yaxşı olar. Durdu, baba, durdu. Gel, mən də gedim
odun doğmuyor. Dur ay tembel, el ya ay, dur ay
qulaq bağını çıxar. Bir gün çox işləmişə, çox yorulmuşam. Mən bu axşam təzə paltarımı geyinəcəyəm. Ay Zəhra, ay Zəhra, yenə görəsən bu qız harada qaldı? Gedim görüm bu qız hardadır, yaman məni incidir. Ay nəvələrim, siz yenə niyə bura yığışmısınız? Gəlin gedək mənə kömək edək. Nənə, əsəbləşmə, gəlin gedək kömək edək. Əziz nəvələrim, Novruz bayramı xalqımızın ən sevimli əziz bayramıdır. Bu bayram qədim dövrlərdə bu günümüzə qədər gəlib çıxdı. Deyin görüm Novruz bayramında hansı çərşənbələr qeyd edirlər? Novruz bayramında 4 çərşənbə qeyd edirlər. Birinci su çərşənbəsidir. Su hayatdır, su birlikdir. Su Tanrının insanlara bağış etdiyi ən böyük nemətdir. Su çərşənbəsində axar çaydan evə su gətirirlər. Ev eşiyə, qapı bacaya, toyuq düzəyə səpirlər ki, ilimiz ruzuluq bərəkətli olsun. Bu şehirdir, qəzəldir, solub düşən xəzərdir. Çərşənbələrin ilki yalançıdır, əzəldir. İkinci çərşənbə o çərşənbəsidir. O çərşənbəsində tonqal qalayarlar, süfrədə şam yandırarlar. O bütün xəstəliyi, dərdi, qəmi özü ilə çəkib aparsın. Pərdə aldım, tül oldu. Taxılım sümbül oldu. İkinci çərşənbəniz eldə adı tül oldu. İkinci çərşənbə yer çərşənbəsidir. Havanın qızmasının, təbiətin oyanmasının bu çərşənbə xəbər verir. Əzizi bülbüləm mən, bayatmı sümbüləm mən. Çərşənbələr içində, üçüncü yer görəm mən. Dördüncü çərşənbə torpaq çərşənbəsidir. Torpaq çərşənbəsində ilahım çərşənbədir deyirlər. Yenə istilik gəlir, torpaq canlanır, torpaq həyat mənbəli. Torpaq olmasa həyat olmaz, sürü deyil naxırdır, qazan dibi paxırdır. Sonuncu çərşənbənin öz adı il axırdır. Novruz bayramında səməni göyərdirlər. Səməni taxıldır, çörəkdir, heybərəkətdir, gözəllikdir. Səməni, ay səməni, göyərdərəm mən səni. Sən gələndə yaz olur, yaz olur, avaz olur. Səməni saxla məni, ildə cücətdərəm səni. İcəyirsən, avarsan, abicədə davarsan, İcəyimdə çatdayırsan, amancuda patdayırsan. Yolvurda tonqam, yandırır, işində barır, ağırlığım, uğurluğum, otda dirir, ağırlığım, uğurluğum,
çökülsün, ora yarıçır olsun. Yazın ocaq saçılsın, mənim bəxtim açılsın. Biz çox yorulmuşuq, icazə ver, biraz səllənək. Bəli, gedin mənim əziz nəvələrim. Yonca evrenin dalı yonca, yonca dal kuş damla yonca, damla yonca. Doyuzun delince, doyuzun delince. Thank you.
bayram konçamız hazırdır. Sen ne dinle velerime? Gelin gidip kızlara papağa kata. Gider görer düzene verirler. Bu papağı kim attı? Papağı atanda geri boş kaytarmazlar. Gel işine şirinliyatlardan doldurup verek. Bu papağı kim attı? Biz. Ahı bu papağı atanın sahibi kimdir? Ben. Erkan, siz Nowruz konçası hazırlamışsınız, hiç bizi de çağırmamışsınız. Siz de gelin benim aziz nevelerim, siz de gelin. Nowruz bayramında kişilik kalmak olmaz. Her zaman kalmamış, tutun be. Bayram günü vurdu dalmadan köse. Bayram günü vurdu dalmadan köse. Keçeni döyüp saldı dalmadan köse. Keçeni döyüp saldı dalmadan köse. Bülbüller oxur şah kulağında. Hər nə istəsən xudadan Allah. Dəllay dükanı yadına sallar. Dəllay dükanı yaman tırabban. Nağara vurub kəsirir qurban. Köhrəm otaq başında, qalam oynar qaşında. 155 yaşında, gör nə cavandır kösə. Gör nə cavandır kösə. A kösə, hardan gəlmişəm? Qubadan. Nə gətirdin oradan? Alma. Almanı nə elədin? Sattım. Pulunu nə elədin? Arvad aldım. Arvadı nə elədin? O qədər vurdum, çırptım yerə. Saqqalımın ucu qədər gəldi, arvadı. Məlim. Ay kösəm, öldü, kösəm öldü. Məlim kösəm. Məlim kösəm oynayır. Gör necə dingildəyir. Keçəl aşın bişibdi, noxudların şişibdi, 12 keçəl bir yerdə, xardaxırda düşübdi. Keçəli fındı başı, eşəyə mindi başı, bu yandan dağa düşdü, bu yanına sındı başı. Ateş keser delmişsen, delmişsen beye gelmesen. Almayınca payını, çekilme bir yalnız.
qazanı, ay qazanı, donqız dəli azan, paylaşı xanı, yol asan köfəni. Çakalın keçisi var, noxud badan qozdi, çəkilir ki, şaxtaqı, çiçəklər mavi. Keçər keçər mələndi, qolları düzələndi, eşitli saçını gəlir, başını kül ələdi. Baxçanın müdirəsi dursun ayağa, kösəyə pay versin ağa. Tədbirimizin dadı yoxdur. Gəlin bir yerdə Bahar qızını çağıraq. Alet ələlərini
ailəmizə, ölkəmizə ürəkdən bağlı olarız. Novruz bayramınız mübarək.
Thank you.
nəvələriniz bol olsun. Həyatınız şəkərbura kimi şirin, paxlava kimi yağlı, qoğal kimi dadlı, iradəniz qoz kimi möhkəm, problemləriniz fındıq boyda, ziminizdə səməni kimi pullar olsun. Arzu edirəm, belə tədbirlər axırıncı deyil, axarıncı olsun. Hamınızın Novruz bayramınız mübarək olsun. Dördüncüsünü Allah bizə veribdir. Bayram edin, qarşılayın Novruzu. Bu öyüdü dədən Qorqud veribdir. Xoş sözlərlə qarşılayın Novruzu. Şükür deyib min kərə bayram etmək, Türk oğlunun adətidir əzəldən. Yaradanın qarşısına baş əymək, borcumuzdur qarşılayaq Novruzu. Yaşıllıqdır, bərəkət isə məni, nəzəkiyə bilər gülər düzməyi. Kərəzlə, ləb-ləb də al məni, bolluq edir, qarşılayın Novruzu. Gözəl yurduma ilk bahar gəlib, ən şirin, ən gözəl arzular gəlib. Bu gözəl yurduma ilk bahar gəlib, ən şirin, ən gözəl arzular gəlib. Təbiət əlində xonçalar gəlib, Novruz bayramımız mübarək olsun. Təbiət əlində xonçalar gəlib, Novruz bayramımız mübarək olsun. Mübarək olsun, mübarək olsun, Novruz bayramınız mübarək olsun. Mübarək olsun, mübarək olsun, əziz bayramınız mübarək olsun. Səməni düzülüb indi yana, xoş ətir yayılır bu şirin cana. Şətir yayılır bu şirin cana, bahar xoş gəlibdir Azərbaycana. Novruz bayramınız mübarək olsun, Novruz xoş gəlibdir Azərbaycana. Novruz bayramınız mübarək olsun, mübarək olsun, mübarək olsun, Novruz bayramınız.